Təşəkkür edirik uşaqlara. Bir daha sabahınız xeyirli olsun. Və verilişimizin bu məqamında bilirsiniz ki, artıq biz qonaqlarımızla studiyamızda oluruq. Bugün də qonaqlarımız var. Elə siz balaca fidanların ifasını eşitdiniz. Hal-hazırda isə təbii ki, onları sizə təqdim edəcəyik. Qeyd edək ki, bizim bu uşaqlarımız yarım saat ərzində bizimlə bərabər olacaqlar, sizə canlı ifalar edəcəklər. Qonağımız iki sayılı musiqi məktəbinin fortepiano şöbəsinin müdürü Sudabə Cəmalovadır. Sabahınız xeyir olsun, sabahınız xoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Əvvəlcə istəyirəm ki, bu uşaqları təqdim edəsiniz bizə və ifa etdikləri barədə danışasınız, zəhmət olmasın. Bu uşaqlar ikinci sinif şagirdləri Cəbrayılova Cəmilə və İranpur Fidandır. Onlar Həsənova Rəhmə müəllimənin şagirdləridir və bu yaxınlarda Bakı şəhərində keçirilən Ədilə Hüseynzadənin 100 illik yubileyinə həsr olunmuş müsabiqədə uğurlu çıxışlar ediblər və indi də hal-hazırda sizə qonaq gəlmişik. Çox xoş gəlmişsiniz. Və yəqin ki, bunlar şagirdlər arasında seçilən şagirdlərdir ki, bugün bura qonaq gəliblər və ifalarından da artıq hiss eləmək olur ki, onlarda istedad var. Yəqin ki, istedadlı olmasalar müsabiqələrə də qatılmazdılar. Və elə balacaları bura dəvət edir, bizim yerləşsinlər, sonra digərlərini çağırırıq. Qızların adı Cəmilə, gəlin zəhmət olmasa burada əyləşin. Əslində, piyaninada ifa eləmək yəqin ki, çox çətindir bildiyim qədərilə və bunlar bu yaşlarında belə uğur qazanıblarsa, bu da yəqin ki, onların istedadından xəbər verir. Amma istəyərdim ki, özləri qısaca olaraq danışsın. Buyur. Neçə ildir məşğulsan piyaninə ilə? Birinci ondan soruşaq, piyano ilə məşğul. Neçə ildir məşğul? İki. Artıq bu özü də uğurdu ki, iki il ərzində bax, belə böyük uğurlar qazanırsan və müsabiqələrə qatılırsan. Sənə çətin gələn nəsə oldu əvvəl başlayanda və dedin ki, bu çox çətindir, mən bacarmaram. Yəni, əziyyət çəkirdin əvvəl başlayanda. Sənə evdə valideynlərin göndərdilər musiqi məktəbində, yoxsa özün nəvəsi var idi? Özün nəvəsi. Özün istədin ki, piyanonu özün seçdin. Digər qıza dedi. Sən də bəs həvəsi özündən yarandı, sən də iki ildir yəqin ki, məşğulsan. Bəs ailədə musiqi ilə məşğul olan var, yoxsa öz həvəsinin nəticəsində gəldin? Öz həvəsinin nəticəsində. Eşim yoxdur ailədə musiqi ilə məşğul olan. Bəs ailədə yəqin ki, sənə məsləhət gördülər ki, musiqi ilə məşğul olan, yoxsa indi həvəsin var bəs musiqiyə. Davam elətdirmək istəyirsən? Məşğul piyanoçu olmaq istəyirsən? İnşallah gələcəkləri parlaq olsun. Əslində o ifa eləyən, o qədər ürəklə ifa eləyirdilər ki, o restləri... Bəli, emosiyalarını da qatmışlar, ifaya həqiqətən də bu bilinirdi. Amma əslində, bir çox sahələrdə belədir ki, onlar öz işlərini, yəni öz bacarıqlarını göstərirlər. Danışmaqla araları bir o qədər yoxdur. Qızlarını danışmaqla araları yoxdur. Bəli, danışmaqla araları yoxdur. Onlar öz sözlərini piyanoda demək istəyirlər. Bəs dərslərlə musiqi məktəbi arasında qalmırsınız? Çətin olmursunuz da dərslərdə ləngimi olmur? Biraz olur. Amma istəyirsiniz ki, bunu aradan qaldırasınız. Çünki əgər dərsdə ləngim olsa, yəqin ki, valideynlər icazə verməyəcək musiqi məktəbinə getmə. Ona görə geri ikisini paralel şəkildə davam etdirəsiniz. Nail ola bilərsiniz buna? Hər ikisi bəlidir. O, balaca qızımız daha çox danışır. Yəqin ki, elə bu uşaqların ifasında yenə biz musiqi dinləyəcək. Bəli, başqa əsərlər də var. İki qız, yoxsa əlavə qız olacaq? Bir qızımız da var, bunların özlərində bir başqa əsərləri var, onları da ifa eləyərlər. Müsabiqə barədə mən istəyirəm. Onu mən də soruşacaqdım ki, müsabiqə barədə danışaq ki, müsabiqə, yəni nə müsabiqəsi idi, necə oldu ki, bu uşaqlar oraya qatıldılar və necə ifa göstərdilər, nümayiş edilər? Qeyd elədiyim kimi, Ədilə Hüseynzadənin anadan olmasının 100 illiyinə həsr olunmuş müsabiqə oldu və istedadlı uşaqlar olduqları üçün, dərslərində ciddi olduqları üçün, hər şey yer qaydı qaydasında olduğu üçün bu uşaqlar məsləhət görüldü. Bəli, məsləhət görüldü və müəllim də səylə işlədi bütün bacarığı ilə və bu uşaqlar orada iştirak elədilər. Orada qatılanlar arasında, məsələn, bütün bölgələrdən şagirdlər var idi? Bəli, bütün bölgələrdən oldu. Ancaq bu Şəki İqtisailli Musiqi Məktəbini mən özüm orada iştirak eləməsəm də, iştirak eləyənlərin dediklərinə görə bizim şagirdlərimizi ayaqda alqışlayıblar, yüksək nailiyyətlər göstəriblər. Bunlardan başqa Əzimova Rəna 6-cı sinif şagirdimiz var, o da orada iştirak edib, müşahidə əsərləri olub, onlar da orada çox gözəl müvəffəqiyyət göstəriblər. Həmçinin də bu şagirdlər. İndi o bir qızımız da ifa eləyəcək, onu da özü şahid olarsınız.
Çok güzel. Mən istəyirəm ki, növbəti musiqiyə bəlkə qulaq asaq. Bəli, əgər imkan varsa, keçib əyləşsin. Sonra yenə də söhbətimizi davam elətdirərdik və əslində uşaqların daha çox istedadını inşa edirdik. 4-cü sinif şagirdidir, Yusifova Şəhla. Aha, dinləyək. Dinləyəyiniz. Şəhla, sən də zəhmət olmasa, gəl. Şəhlanın ifa elədiyi barədə bizə məlumat zəhmət olmasa verin. Bu, Fikrət Əmirovun Yumoreska piyesi idi. Aha, çox gözəl və bilirəm ki, yəni texnika cəhətdən çox yəqin ki, çətindir bunu ifa eləmək, hə? Əlbəttə. Çünki orada çox fərqli... Cəld hərəkətlər var, əl hərəkətləri var, göz baxışı var bunun, hər cəhətdən bu istedad tələb. Yəni, ümumiyyətlə, bu yaşda, məsələn, bu sinifdə oxuyan uşaq üçün o, yəni ki, uyğundur, yoxsa bu istedadın... Həmin əsər tədris olunur bütün uşaqlara, yoxsa istedadına görə bu əsəri ifa eləyə bilir? Bütün şagirdlərə tədris olunur, ancaq hər adam bacarmır, yəni. Hər adam bacarmır bu cür ifa eləməyi. Bu, öz sinifinə görə böyük əsərlər ifa eləyirlər. Bu, ikinci sinif şagirdlərdə həmkinin. Bu, ikinci sinif proqram deyil, özünüz də bilirsiniz. İndi çalanda şahidi olarsınız yenə də. Çox güzəl. Şəhlanın özündən də soruşaq. Zəhmət olmasa mikrofonu verir. Xoş gəlmişsən, Şəhlan. Xoş gəlin. Neçə ildir məşğulsan? Artıq 4 ildir məşğulsan. 4 ildir, bəli. Bəs, bax, əslində musiqiçi ailədə olanda, biz qızlara da sual dedik ki, ailədə kimsə musiqiçi var, yoxsa özün öz həvəsindən gəlmişsən? Sən də necədir, həvəslə gəlmişsən? Mən də özüm həvəslə gəlmişəm bura. Ailədə var musiqi? Xeyr. Yoxdur, bir sənsən? Bəli. Aha, çox güzel. Sənə çətin deyil ki, bax belə əsərləri yəni, ifa eləmək. Başda çətin olur, sonradan çoxlu məşğul olduqda isə asan gəlir. Bax, artıq 4 ildir ki, ifa edirsən və dərs məktəbə yəqin ki, bir neçə saatlıq gelirsən. Bundan əlavə, evdə nə qədər məşğul olursan ki, bax belə püxtələşəsən, belə təkmilləşəsən? Mən evdə günümü saatlara bölürəm. Saat vaxtı ilə də, yəni piyano ilə məşğul oluram. Məsələn, neçə saat gündə məşğul olursan? Elə bil ki, saatim çox olduğundan 4 saat məşğul ola bilərəm. Hər gün 4 saat? Gün ərzində. Əslində, çox böyük vaxtdır, çünki 4 saat özü də piyanina arxasında oturmaq, əyləşmək, özü bir hövsələ tələb edir, səbir tələb edir. 4 saat mütəmadi olaraq məşğul olursan, yoxsa məsələn 1 saat məşğul olursan, sonra dincəlirsən? Yox, 4 saat piyanina arxasında qalan saatlarımı orta məktəb həsr edirəm. Yəni ki, yəqin ki, 4 saati sən gün ərzində bölürsən, yoxsa 4 saat... Yox, yox, bir dəfə əyləşir, 4 saat ifa eləyir. 4 saat ifa eləmək əslində çox çətindir. Yəni, orada yəqin ki, insanın parmaqları yorular, zehni yorğunluq olar. Və o... Bir 5 dəqiqəsi də fasiləyə gedir. Onun artıq... Təbii ki, fasilə lazımdır. Çünki hətta insanın qamətini də düz tutmağı, o, belə deyərdim, hərəkətləri yerinə yetirməyi insanların fiziki güc də həndir. Tələb edir, çünki istər-istəməz əyilirsən, qalxırsan, burada çətinlik yarana bilər. Amma məncə həvəs olanda bu çətinliklər gözə görünmür, hə? Yəni, çünki insan çox istədiyi işi gördükdə onun çətinliyinə dözür. Çünki cəfasını çəkməsən, deyir, səfasını görməsən. Yəqin ki, sən də gələcəkdə məşhur piyanoçu olmaq istəyirsən. İnşallah, bütün qızlarımız o cəfalarını, səfalarını görəcəklər. Çünki hər biri öz peşəsinə, öz seçdikləri yola çox möhkəm sarılıblar və məqsədlərdən doğru irəliyirlər. Şəhla, bəs belə bir sual verim sənə. İfalar eləyəndə yəqin ki, müəllimlər sənə evə dərs tapışırırlar və deyirlər ki, bu musiqi parçasını ifa eləməlisən. Ondan əlavə, yəni onu, çünki 4 saat çoxdur mən bilirəm ki, həddindən artıqdır çoxdur, gündə 4 saat məşğul olmaq. Yəqin ki, özün də digər musiqiləri tapırsan və onları ifa eləməyə çalışırsan. Belə bir şey varsa, dedə? Olur, çaldığım əsərləri bəzən ondan da onları yadıma sağlam. Yorulmayayım deyə. Təkrar deyirsən. Daha dinamik, yəqin ki, əsərlər çalırsan. Bir də məlim, mənə prejneynalar verir, barmaqlarım cücləsin, texnika artsın deyə. Bir də onları çalıram.
çok güzel. Diğer kızlarımız az danışırlar. Bak Şehva onların içinde en çok danışandı. Ben aslında Şehva danışandı diye ona bir sual da vermek istedim. Bak kumirin var mı gelecekte kimisi mesela piyanoçu, meşhur piyanoçu onu sen özüne böyle diyelim ideal seçirsen mi? Kim seçirim. Ludwig Beethoven. Ha, Beethoven. Çok güzel. Beethoven aslında dünya şöhretli musikçidir. Yəqin ki onu her bir musikçi özünə ideal seçer, yani kumir seçer. Ona göre de yani düz yoldasan bence ama biz sənə elə Beethoven kimi məşhur olmaq arzulayırıq inşallah gələcək həyatında. Qat-qat artıq. Bəli. Azərbaycanda da ümumiyyətlə məşhur piyanoçular var. Yani doğrudan da musiki sahəsində öz sözünü deyən insanlar var. Ona göre de birinci bu işe qabiliyyət lazımdır. Yani yəqin ki hər istəyən bu işlə məşğul ola bilməz. Bəzən olur ki valideynlər təqidlə gətirirlər ki uşağı o piano ilə məşğul olsun və yaxud da hansısa bir sahədə əgər bir ailədə çoxlu musiqiçi varsa onlar istəyirlər gələcək övladlar da musiqiçi olsun. Daha yaxşı bilər ki təqidlə valideyn gətirir ki bu uşaqdan piyanoçu olacaq. Yəni olur belə hallar. Olur belə hallar. Elə yeri gəlmişkən qeyd edeyim ki məktəbimizdə də qəbul zamanıdır. Bütün istedadlı uşaqları da məktəbimizə dəvət edirik. Bildiyiniz ki, məktəbimizdə fortepiano, skripka, tar, çamanca, qarmon, nağara, klarinet və səs ixtisasları var. Və bizim məktəbimizə qəbul həmişə mütəşəkkil şəkildə olur. Hətta uzaq kəndlərdən də məktəbimizdə oxuyan şagirdlərimiz çoxdur. Çox gözəl. İndi də, bəli. Kriteriyalar var ki, uşaqlar gəlir, onlar mütləq yoxlanmalıdır. Həmin o kriteriyalar əgər cavab vermesə, onları qəbul edəmişsiniz. Bir de bir şey mütləq yoxlanılır və onlara çalışmalar verilir, tapşırıqlar verilir, öyrədilir onlara. Sonra imtihana bırakılırlar, həmin şagirdlər. Bir de bir şey birbaşa imtihan yoxdur. Yəni valideyn hardan bilsin ki, bu uşaq məsələn xüsusi istedada malikdir, bunu musiqi sahəsində yönətmək olar. Yəni elə bir valideynlərin anlama metodu, üsulu var. Ata-ana istəyər ki, onun evladı nəsə bir hansısa bir alətdə çalsın. Özünüz bilirsiniz ki, bu mədəniyyətdir, bu inkişafdır. Yəni bu hər kəsdə ola bilər. Məsələn, yəni, hər kəsdə olmasa da o müəllim çalışar ki, bunu uşaqda inkişaf elətdirsin. Ya hər kəsdə alına bilər bu. Əslində hər kəsdə valideyn professional səviyyədə olmasa da, olmasa da, bəli, dərs səviyyəsində, bəli. Dərs olaraq. Amma yəqin ki, uşaqlıqdan elə uşağın musiqi duyumunu kəşf eləmək olar. Yəni valideyn onu bilə bilər ki, o insanda musiqi duyumu var, bu uşaqda yəqin ki, bu gələcəkdə gözəl musiqiçi ola bilər, hə? Elə də olur. Siz deyən kimi də ola bilər ki, bu dərs kimi də oxuya bilər. Ancaq bütün uşaqların musiqidə oxuması gözəl bir şeydir. O sözsüz, amma o fitri istedad dediyimiz bir şey var da, yəni ki, o özünü göstərir. O da oxuduqca üzə çıxır, bəli. Məsələn, Əzizə Mustafazadə anasının xatirələrini söyləyir ki, Əzizə Vaqif Mustafazadə ifa eləyən zaman qəmli hər hansı bir ifa olanda mimikaları ağlayırdı, şən olanda gülürdü və o da çalışırdı ki, atası kimi ifalar eləsin. Yəni, belə uşaqlar var, amma belə uşaqlar üçün də geri evdə istedadlı biri olsun ki, ona baxsın və irəliyə geçsin. Amma təbii ki, əgər o istedad varsa, birinci valideynlərə yük düşür ki, o istedadı üzə çıxarmağa. Çünki uşaqdır, uşaq bilmir ki, içərisində olan o sevgi var, o məqsədlər var, onu necə istiqamətləndirsin. Əgər bu istedad yoxdursa, onda musiqi məktəblərinə gətirsinlər ki, o müəllimlər onu yoxlasın və əgər xüsusi istedada malikdirsə, o gec-tez üzə çıxacaq. Yəni, istedad heç vaxt batmır. Müəllimə olan sevgi vardır uşaqlarda. Gəlir və müəllimi sevir, müəllimə görə o fənn oxuyur, müəllimə görə o musiqi ilə məşğul olur. Müəllim o qədər yaxşı tədris eləyir ki, artıq vurulur həmin o musiqi məktəbində, hər hansı bir musiqi alətinə mi deyim, təhsildə hər hansı bir fənnə mi deyim. Elə yeri gəlmişkən fürsətdən istifadə edeyim, qeyd edeyim ki, bizim məktəb, bütün musiqi məktəblərinin elin axırında yekun konsertləri olur. Bizim də bugün saat 12-də yay teatrında yekun konsertimiz var. Uğurlar. Çox sağ olun. Bütün musiqi sevərləri, bütün uşaqları, ümumiyyətlə kim istərsə həmin konsertə dəvət olunur. Yəqin bu qızlar da orada ifa edəcək. Bəli, bəli, bu uşaqlar da orada öz çıxışları olacaq. Başqa şagirdlərimiz olacaq. Ansamblar da olacaq. Müəllimlər ansamblı, səs şöbəmiz var, qarmonlar ansamblı var və başqa da çıxışlarımız da olacaq. Və neçə gündür ki, bu cür hazırlıqlar gedir. Hal-hazırda da orada hazırlıq işləri tamamlanır. Və məktəbimizin də müdürü Tərlan müəllim çox ciddi səylə bu işə yanaşır.
Yəqin ki, yaxşı alınarım. İnşallah uğur arzuyorum. Çünkü istedadlı uşaqlar olan yerdə məncə qorxmağa dəyməz. Çünkü müəllimlər əgər uşaqlara güvənirsə, onda hər şey yaxşı olacaq. Ama bu özü də uşaqlar üçün böyük bir uğurdur. Çünkü onlar yavaş-yavaş səhnəyə alışırlar, həyəcanı unudurlar və təbii ki, belə mərhələli şəkildə artıq qavrayırlar. Uşaqların səhnəyə alışması üçün bizlərdə sinif konsertləri təşkil olunur. İl ərzində müəllimlərə bölünür proqram əsasında. Sinif konsertleri təşkil edirik ve uşaqlar yavaş-yavaş öyrəşirlər belə şeyləri. Çok güzel. Biz aslında söhbətimizi çox elədik. Mən istəyirəm növbəti musiqiyə də qulaq asaq. Sonra yine söhbətimizi davam elətdirərik. İndi kim ifa eləyəcək? Cemile ile Fidan, bunların başka piyesleri var. Ansambl. Kızları onda buyursunlar. Piyano arkasına alaq kızları. Sonra yine de söhbətimizi davam elətdirərik. Ne ifa eləyəcəklər hal-hazırda? Birinci ifa elədikləri bir koçu romans əsəriydi. İndi isə Üzeyir Hacıbəyovun Aşırma olan operettasından Asiyanın mahnısını ve Çaykovskinin Şelkunçik baletindən Çobanların rəqsini ifa edəcək. Elisə buyursunlar kızlar ağzınıza. Təşəkkürümüzü bildiririk. Aha. Çox sağ olsunlar. Yəqin ki, digər musiqini də dinləyəcəyik hal-hazırda. Hal-hazırda dinləyirik, onda ifa eləsindir. Hətta yerdə Teşekkürler kızlar, çok güzel yine de ifalar dinlediler ve yine de növbəti dəfə öz istedadlarını bizlə nümayiş etdirdilər ve doğrudan da belə istedadı olan şəxslər və yaxud da istedadını kəşf eləmək istəyən insanlar artık müraciət edə bilərlər. Elə Sudabə xanım da söylədi ki, artık qəbul başlayır. Yəqin ki, hər bir insan istəyər ki, övladı musiqi ilə məşğul olsun. Ümumiyyətlə, sahəsindən asılı olmayaraq hansı sahəyə yönələcəksə, insan musiqi ilə məşğul olanda onun ruhu doğrudan da tamam başqa olur. Musiqi ilə məşğul olan insan tamam fərqli olur. Yəni ki, duyğuları, hissləri və davranışına da sirayət edir. Bu həqiqətən davranışına da sirayət edir. Ona görə də siz də istəyirsiniz ki, musiqi ilə məşğul olsun uşağınız. Yəni bu gələcək peşəsi olmaya da bilər. Bəzi valideynlər elə bilir ki, musiqiyə qoydunsa ancaq onu sona qədər davam elətdirməlidir. Amma heç olmasa orta məktəbi də olsa musiqini
uşaqlar oxusalar, bu çok güzel onların inkişafına. Bir fikir var ki, bir təsir. Dil, bir insan, iki dil, iki insan, yani neçə dil öyrənsən, o kadar da insan olsa, məncə musiqi de, musiqi üçün de bu deyimi demək. Hələ belə deyirlər, musiqinin dili yoxdur, gör onda neçə insan olursan, musiqilə məşğul olursan, sana görə də siz də çalışın ki, musiqilə məşğul olasınız. Bax, iki qızımız ifa elədi, şahla çoxlu danışsam, onlar danışmadılar. Görək onlar gün ərzində neçə saat piyano arxasında əyləşirlər və öz vaxtlarının neçə saatini piyano arxasında keçirirlər. Neçə saat məşğul olursan piyano arxasında, yəni məşqlər edirsən de yəqin evdə, hə, özün? Hə. Neçə saat məsələn? Ən çox 2 saat. 2 saat. Yaşına görə əslində 2 saat normaldır, çünki bala, o yaş həddi də var da ki, yəni ki, insan ümumiyyətlə, Südabe xanım, nə qədər piyano ilə məşğul olmaq olar? Yəni bu... 8 saat. 8 saat. Yəni bu sağlamlığa zərəri deyil ki, 8 saat eyni yerdə durur. Yəni ki, əgər gözəl piyanoçu olmaq lazım istəyirsən, siz 8 saat məşğul olun. Müəllimə, yəni deyə bilər ki, musiqi ilə məşğul olun, müəllim də deyə bilər ki, bütün günə oxuyun, amma uşaqların yəni, yorulması o, bəli, həm yorulması, həm fiziki güc düşür. Ara bir 5 dəqiqə, yəni bəli, yarım saatda bir 5 dəqiqə istirahat eləsinlər, problem yoxdur. Amma 8 saat məşğul olmaq lazımdır. Əgər yəni ki, sən həyatını sırf musiqiyə bağlıysansa, bəli. Yəqin ki, gələcəkdə professional musiqiçi olmaq istəyirsənsə, onda bəli, 8 saat məşğul olmalısın. Əslində çox müddətli 8 saat. 8 saat belə uşaqlara baxanda... deyəndə gözləri qorxmur. Məsələn, sən gözün qorxmur, gün ərzində 8 saat təsəvvürlə yuxu yatmaq edir. Amma bir şey var, edin. Məsələn, sən tutaq ki, musiqi ilə məşğul olmursan, hansısa, məsələn, hüquqşünaslıq oxuyursan, mütləq, sən bəli, dərs oxuyarsın, 8 saat dərs oxumalısan. İndi görək qızlarımız nə deyir, gün ərzində 8 saat piyano arxasında əyləşə bilərsən, düzünü deməli. Hal-hazırda hal-hazırda 2 saat məşğul olursa, yəqin ki, gələcəkdə də bu saat artacaq. Təbii ki, yəni ki, böyüdükcə 2 saat, 2 saat gəlib 8 saata çıxacaq. Yəqin ki, özünün həvəsindən dadır. Musiqi belə bir şeydir ki, bu həvəs gətirir. Bu ifadədikcə saat da bilmədən keçir, necə keçir, bilinmir o. Təbii ki, yəni həvəsin doğrudan da varsa, sən orada mütəmadi məşğul olursan, saat sənin gözünə görünməməlidir. Əgər sən saata baxa-baxa məşğul olursan ki, bir saatin bitdi, iki saatin bitdi, onda səndən musiqiçi olmayacaq. Bu artıq vaxt keçirməkdir, bəli. O musiqini öyrənmək deməkdir. O birisi qızımızla danışsın, o, mən istəyirəm ki, uşaqlar danışsınlar, nəinki piyano arxasında əyləşib ifa edin, həm də danışın. Sən neçə saat məşğul olursan piyano arxasında, 2 saat yoxsa çox? Mən çox 4 saat. Ən çox 4 saat. Çox yəni 4 saat 1-2 dəfə olub, yoxsa çox vaxt əyləşirsən 4 saat? Hər dəfə, yox. Məsələn, evdə valideynləriniz deyir ki, keç piyano arxasına ifa elə. Yəni bu sözü gözləyirsiniz, yoxsa heç gözləmədən, məsələn, dərsdən gəldiniz və yaxud musiqi məktəbindən qayıtsınız, keçib piyano arxasında ifa eləyirsiniz? Yəni özümü də seçirəm, anam da deyirsiniz. Bəzən uşaqlarda, hər birimiz uşaq olanda, yəni əylənmə həvəsi daha güclü olur. Yəni oxumaqdan çox istəyirik ki, məsələn, çıxaq uşaqlarla oynayaq, başımızı başqa əyləncələrlə qataq. Amma bəzən valideynlər də başa düşmürük uşaq olanda ki, onlar bizim gələcəyimiz üçün deyirlər ki, məşğul, dərslə məşğul ol və yaxud da əlbəttə, valideyn söyləməsə əslində, yəni çox az uşaqlar var ki, onların həvəsi olsun ya oxumağa və yaxud da musiqiyə, hər hansı bir sahə. Valideyn istərsəmiz üzərində durmalıdır. Əlbəttə. Və bir çox valideynlərdə də belə bir şey olur, özünün edə bilmədiyini çalışır ki, öz uşağı eləsin və onu o cür yetişdirsin. Bu da çox yaxşı bir, yəni təqdirə layiq bir davranışdır. Çox vaxtsa, yəni valideynlər çox uğurlu olur, hər bir sahədə bacarıq olur, amma uşağı yola gətirə bilmir. Ki, sən, mən söylədiyim kimi elə, gəl belə eləyə, səni bu sahədə inkişaf elətdirək, uşaqsa imtina eləyir. Uşaq imtina eləyəndə nə eləmək lazımdır bəs belə bir halda, Südabe xanım? Onu bir başqa yollarla həvəsləndirmək lazımdır. Məsələn, sizin məktəbə gələn elə bir uşaq var ki, işte, ümumiyyətlə imtina edir, amma valideyni məcbur edir ki, sən bunu eləməlisən. Yəni, siz onda hansı çarəni işə qoyursunuz, başlayırsınız, hansı çarədən istifadə eləməyə? Biz ona əsər verəndə, biz onu ifa eləyirik, sonra veririk həmin əsəri. Əgər bu uşağın xoşuna gəlmirsə, bunu biz vermirik ona. O da hansı əsəri xoşlayırsa, qulağa xoş gəlirsə, uşaq da həmin əsəri ifa eləmək istəyir. Yavaş-yavaş çalışır, bunu da öyrənir. Belə-belə həvəslənirlər uşaqlar. Yəni çox az-az. Əslində o qədər insanlar var ki, məsələn, təmbəl, iş görmək istəməyən insanlar, onu da yavaş-yavaş o əməyə öyrətmək lazımdır. Uşaqlar bunu işləmək bəyədir, amma hər bir halda o istedadlı, o canında olan uşaq var, onunla işləmək daha asan olur yəqin ki. Əlbət ki. Verdiyinizə o bir verirsiniz, 100 alırsınız onu. Bəli, bəli, və deyəsən, vaxtımız artıq bitir və bizi izlədiyinə görə tamaşaçılara öz sağlığımızı bildiririk və
Kızlar da çok güzel ifalar gösterdiler ve bugün de konserde, yəqin ki konserde onlar iştirak edəcək, yani ürəyi isteyen herkes iştirak edəcək ve istedadlarını daha yakından biləcəklər. Ona göre de size hoş sabahlar arzuluyoruz. Artık hafta sonunda güzel istirahat edin ki bazar ertesinden hem işe hem de bize tabii ki güzel şekilde istirahat edilmiş şekilde bakabilirsiniz. Gidin siz de bu balaca uşaqları izleyin ki koy onlarda da həvəs artsın ve onlar da çalışsınlar ki geniş auditoriya karşısında çıxış eləsinler ve geleceğin tanınmış piyanoçuları, musiqiçiler olsunlar. Sabahınız xeyir.